Bu tədbiri bizim hərbi müəllimimiz yanvar ayında təyin olunub. Onun ilk təqdimatıdır, ilk işidir. Yəqin gördüyünüz kimi də uğurlu alınıb. Yəqin ki, bunu tamaşaçılar, baxanlar daha yaxşı qiymət verərlər. Bu ilk təqdimatıdır. Yəqin indən belə öz təsdiqini də tapmış olar. Təqdimlə bitməz, təsdiqinə də doğru gedər çıxar və məktəbin hərbi sahədə uğurlarını davam elətdirər. Hərbi idman oyunlarında, hərbi məşqlərdə və digər şeylərdə. Ona da öz təşəkkürümü bildirirəm. Həmçinin bu tədbirin ağırlığını çəkmiş müəllim kollektivimə, öz bu ağırlığı çəkmiş müəllimlərimə, uşaqlara da təşəkkürümü bildirirəm. Çox sağ olun. Hər kəs sağ olsun. Burada iştirak elədiyinizdən məmnunluq duyuruq. Biz nə elədik, nə bacardıq, nəyə nail olduqsa, indi bunu da sizin öhdənizdə qalır buna qiymət vermək. Çox sağ olun. İndi qonaqlar və igidlər içəri buyururlar. Sizin şərəfinizə bir çay süfrəsi hazırlamışıq. Orada məclisimizin digər bədii hissəsi deyəkmi, işgüzar hissəsi mi deyəkmi, orada davam eləyəcək. Buyurun içəri. Sonra hərbiçi bizim Tağım. Tağım isə yəni burada oturub, siz də həmçinin də siz də çay süfrəsinə qonaq olacaqsınız. Bir qürur var qəlbimizdə, dualarımız dilimizdə. Çalındı qələbəmizdə, şadlıq olsun olsun elimiz.